Sabirabad rayon mərkəzi xəstəxanasının yeni binası müasir standartlara cavab verir. 3 korpusdan ibarət olan tibb müəssisəsində vətəndaşların müayinə və müalicəsi üçün hər cür şərait yaradılıb. Media nümayəndələri üçün xəstəxanaya media tur təşkil olunub. 205 çarpaylıq Sabirabad mərkəzi rayon xəstəxanasında ümumi terapiya, nevrologiya, pediatriya, ümumi cərrahiyyə, oftalmologiya və digər şöbələr fəaliyyət göstərir. Burada 8 çarpaylıq dializ şöbəsi də mövcuddur. 21 ildir şəkər xəstəsiyəm. Ancaq 8 ildir kiçim ampulasiyası olub, kəsilib. 1 ildir də dializə düşmüşəm. Çox gözəl baxırlar. Əvvəl Şirvana gedirdik, əziyyət çəkirdik. İndi burada açıblar, şükür Allaha. Xəstəxanada Sabirabadla yanaşı ətraf rayonların sakinlərinin istifadə etdikləri regional perinatal mərkəz də fəaliyyətdədir. Zəruri avadanlıqlarla tam təchiz edilən xəstəxanada həyata keçirilən tibbi müayinələrdən 50 mindən artıq sakin yararlanıb. Erkən xəstəliklər aşkarlanıb və lazımi tədbirlər görülüb. Köhnə xəstəxana ilə müqayisədə xəstələrin gəlişi və əməliyyatların sayı, doğuşların sayı mən deyərdim ki, 2 dəfə artmışdır. Bizdə doğuşların sayı təxminən il ərzində 2000-ə qədər, keysəri əməliyyatların sayı 800 min arası, ümumi cərrahi əməliyyatların sayı isə 3000-dən yuxarıdır. Elə bir şöbəmiz, elə bir avadanlığımız yoxdur ki, onun arxasında bir mütəxəssis olmasın. Biz məlumat üçün deyim ki, xəstəxana açılandan Bakı şəhərindən bura artıq 5 nəfər mütəxəssis dəvət eləmişik. Hal-hazırda bizim Qobustan xəstəxanası hazırdır. İnşallah tamamlama işləri gedir və çox güman ki, aprel ayında açılışı olacaq. Ondan sonra bizim Şəmkir Mərkəzi Rayon Xəstəxanasıdır, bir də Goranboy Mərkəzi Rayon Xəstəxanasının açılışları gözləndir. Səhiyyə Nazirliyindən verilən məlumata görə artıq Respublikada bir çox tibb ocaqları yenidən qurulub. 2009-cu ilin sonuna kimi isə ölkə ərazisində fəaliyyət göstərən xəstəxanaların müasir standartlara cavab verəcək şəkildə yenilənməsi gözlənilir. Elmir Həsənov, Mirələfər Hüseynov, Sabirabad.